Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Oktyabrın 24'ünde gündüz saatlerinde cephenin Qubadlı istiqamətinde Ermənistan Hərbi Hava Qüvvələrinə məxsus döyüş təyyarəsi Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən məhv edilib. Bu barədə Publikaza Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Oktyabrın 24-də saat 15:25 radələrində Ağdərə rayonu istiqamətində uçuş keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edilib. Bu barədə Publikaza Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib.